28 may metrosunun yanı, belə bir möhtəşəm panorama. 3 otaqlı, təmiz daxili sahəsi 120 kvadrat ölçülü olan möhtəşəm təmirli bir mənzil. Mətbəx hissəni görməkdəsiz. Mətbəxin həmən yanında qonaq otağı. İdeal genişliyi var. Başqa binaların 130-140 kvadratları ilə müqayisə apara bilərsiniz. Neoklassik tərzi var. Bütün otaqlarda tam əşya planlaması həyata keçirilib. Bu ikinci yataq otağıdır. Yenə burada da tam əşya və texnika yerləşimi, hər şey edilib və nəzərə alınıb. Planlama möhtəşəmdir. Əsas sanuzelidir mənzilin. Tam aksesuar yerləşimi yekunlaşıb. Əla teksturalı qranitləri var. Belə bir texniki otaq. Həm camaşırxana, həm də əlavə əşyalarınızı yerləşdirə bilərsiniz. Giriş qapısı, gömmə qarderob, giriş qapısı ilə üzbəüz belə bir dresuar və dekorativ hissə əla tərtib edilib. Əlavə olaraq hol hissədə neoklassik tərzə uyğun belə bir dekorativ hissə və master bedroom əsas yataq otağı. Make-up yerləşimi, yataq yerləşimi, tumbaların yerləşiminə qədər hər şey tam olaraq nəzərə alınıb. Olduqca da keyfiyyətli təmiri var mənzilin və bu da ikinci sanuzeli. 120 kvadrat ölçü, təmiz daxili sahə, 17 mərtəbəli yeni tikilinin premium binanın 16-cı mərtəbəsi, start olaraq təyin edilən qiymət 455 min manatdır. Real alıcılara endirim nəzərdə tutulur.